Hər kəsə salam. Bu günki video dərsimizdə biz qalxı döymən öyrənəcəyik. Təbii ki, o aşağı siniflərdə keçirilən rahat bölməni yox, biraz mürəkkəb formasını öyrənəcəyik, düsturlarını falan. Gəlin keçək dərsimizə. Əvvəlcə video başlamazdan əvvəl kanalıma abunə olmaq, like atmağı unutmayın. Deməli, bu qayda, bu videodakı qaydaları da qeyd etməyinizi istəyirəm. Məsələn, birinci qaydamız nədir? Bunu həmişə yadınızda saxlayın ki, qalıqlı bölmədə alınna bilən qalıqlar hər zaman böləndən kiçik olar. Məsələn, 8-ə bölmədə ən böyük qalıq 7 olur. 9-a bölmədə ən böyük qalıq 8 olur. Bunu yəni yadınızda saxlayın. İndi misallar edək, ona aid bir misal gəldəyək. Tutanım ki, belə bir ifadə qurun b bölünsün 5 bərabərdir 6 q m. Burda deyir ki, tutun ki b-nin ən böyük qiymətini tapın. B-nin ən böyüyünü tapın. Böyük qiyməti. Ən böyük qiymətini tapın deyəndə, e, burada əvvəldə siz bilməlisiniz ki, q belə qalığıqdır. Bu da e, qallıq rəqəmi isə m bildirir. Qallığı elə demək ki, biz e 7 bölünsə 3də e, 2, 2 alırdıq. Qallıq 1 yazırdıq da mötərizə içində. Bu mdir. Bu 1 burdakı mdir. E bu misalda m qallığı göstərir. Qayda əsasən m-in ala biləcəyi qiymətlər e, hansılardır? 1 e, 2 3 4 4 Eee bizdən b-nin ən böyük qiymətini soruşduğu üçün qallığı ən çox götürəcəyik. Məsələn belə eləyək. Ən çoxu burada qalxansıdır 4. Ona görə b baxın burada 5-dir. Bundan kiçik olmalıdı deyə 1 2 1 2 3 4. Qallığı burada biz ən çox götürək. 6 Q burada da 4. Eee burdan da deməli nə alınır? E, B = 5 * 6 Bölün, e, bölünsün yox, bu qalıb deyə + 4. E, B də bərabər olur 34 34-də 34 bərabər olursa, bizim B-miz, yəni B ən böyük qiymət e, 34-dür. İndi ikinci qaydaya keçək ə Al, alınabilən qalıqların cəmi düsturu, yəni bunu mütləq qeyd etməlisiz ki, yadınızda qalsın. Bu düsturu verirəm. Bunu da dəftərlərinizin qırağına hərəsə qeyd eləyin. Bu düstur. Deməli bu alınabilən qalıqların cəmi düsturudur. Burada n nədir? n burada böləni göstərir. İndi buna bir misal edək. 20-yə böləndə alınan birən qalıqların cəmini tapın. E, burada bölən, deməli qaldırdığımız üstdə yerinə qoyaq. Burada bölən m-dir də, ikisində də bizə isə misalda 20 verilib. Bunu 20 götürək. 20 * e, 20 - 1 / 2. Deməli e, 20 vur vur 19 bölünsün 2. Cavabı alınır 190. Mənim cavabım 190-dır. Sonra bir az mürəkkəb tipdə sual eləyək. E, bu biraz çətindir, hərflərləki olandır. Tam ki A böl D bərabərdir 7. Qallıq isə 9. Bu verilənlərə əsasən a-nın minimum qiymətini, yəni bilirsiniz ki, minimum nədir? Yəni ən kiçikdə, maksimum da deyə bilər sizə, minimumu deyə bilər. Yəni minimum ən kiçik maksimumun ən böyükdür. D De, burada, deməli bölənddir. E, qalıqda, yəni böləncisi qalıqda, yəni 9-dan böyük ədədlər olmalıdır. Eyni zamanda e, şərtdə A-nın kiçik qiymətini soruşur, yəni minimum qiymətini. D-ni deməli bundan böyük olmalıdır. D-ni 10 götürəcəyik. E, onda bu ifadə necə olacaq? 10 böl Yox, A bölünsün 10 bərabərdir 7, qalıqdı isə e, 9. El videomuzun bitməyin 6 saniyə qalıbdı. Özüm belə tamamladım. Yəqin ki, belə cavabdır. 79 alın.